Zərdüş müəllim, bu günlərdə mətbuat konfransı keçirən Rusiyanın xarici işlər naziri Lavrov Ermənistan-Azərbaycan Dağlı Qarabağ problemi həlli ilə bağlı bildirib ki, Rusiyanın bu məsələ ilə bağlı hər hansı bir planı yoxdur, bu problem həlli tərəflərdən asılıdır. Sizcə bu belədirmi və Dağlı Qarabağ problemi həlli gözlənilir, mümkündürmü? Cənab Lavrov tamamilə haqlıdır. Sonraki yerdə üskürün çarəsi tərəflərdən asılıdır. Yəni, tərəflər onlardan tələb olunan qətiyyəti və ağlı nümayiş etdirsələr, gələcəyə baxa bilsələr, üskürün həlli mümkündür. Yox, əgər öz dar siyasi, iqtisadi mənafələrini müdafiə edərək öz indiki mövqələrində qalsalar, müskürün həlli görünmür, mümkün deyil. Nə hərbi yolu ilə, ona Rusiya imkan verməz, nə də sülh yolu ilə, bu da Rusiyaya əl vermir. Rusiya əl verir ki, münaqişə donmuş olanı qalsın. Çünki münaqişə onun bölgəni idarə eləmək üçün ən gözəl vasitəsidir. Amma son nəticədə əziyyət çəkən, itirən erməni və Azərbaycan xalqlarıdır. Əgər bu xalqların siyasi liderləri özlərində qətiyyət tapıb, hansısa bir addım atsalar, Rusiyadan çəkinməsələr, öz xalqlarından mənafiyini nəzərə alsalar, onda güzəşli sülh mümkündür və bunun üçün nümunələr də var. İsveç və Finlandiya arasında Aland adaları üstündə mübahisə olmuşdur, indi həll olunub. Mövcuddur bu həll, gedib baxsınlar, modeldən öyrənsinlər, həyata keçirsinlər. Azərbaycanda 2018-ci il Azərbaycan Xalq Cümhuriyyəti elan edib, bu məqsədlə tədbirlər planı hazırlandığı bildirilir. Sizcə bu planda hansı məsələlər öz əksini tapmalıdır? Heç bir məsələ həllini tapmayacaq, çünki o məsələlər tarixi məsələlərdir, olub keçib. Bizdə bu cümhuriyyətlə bağlı bizdə xalqda məlumat çox azdır. Bu son 30 ildə bu məlumat xeyli genişlənib, sənədlər çap olunub, tədqiqatlar gedib və gedəcək və məlumat artıb. Burada sadəcə hər bir sahədə olduğu kimi, hökumət bu sahədə də öz inhisarını təsdiq eləmək istəyir. Çalışır ki, müxalifətin cümhuriyyət irsinə sahib çıxmaq iddiasının qarşısını alsın. Ona görə elan edib və bunu rəsmiləşdirəcək. Nə edir ki, bizim hökumət toxunur, onun zayi çıxırdı. O cümlədən cümhuriyyət irsində zayi çıxacaq, mən bunu əminim. Fevral ayında Azərbaycanla Avropa İttifaqı arasında Brüsseldə görüşlər keçiriləcəyi gözlənilir. Görüşdə strateji sazişi imzalanması ilə bağlı növbət danışıqlar aparılacaqdır. Sizin gözləntiləriniz nədir bu məsələ ilə bağlı? Mən heç nə gözləmirəm. İmzalansa da, imzalanmasa da vəziyyət dəyişməyəcək. Çünki Azərbaycanın mövqeyi gün kimi aydındır. Azərbaycan Avropa ilə iqtisadi əməkdaşlıqda maraqlıdır və bu əməkdaşlığı uğurla həyata keçirib. İndiyəcən həyata keçən əməkdaşlıqdan kənara çıxmağa Azərbaycan hakimiyyətinin qabiliyyəti və ağlı çatmır. Çünki biz neft və qaz satırıq. Amma başqa malları satmaq üçün isə səriştə lazımdır, birlik lazımdır, bacarı lazımdır. Bu bizim hakimiyyətdə yoxdur. Ona görə elə xam malına kifayətlənəcək. Və Avropaya da Azərbaycandan nə lazımdırsa alır, yəni nefti, qazı alır. İstərdi ki, onun qonşusu mədəni və varlı, düzgün bir ölkə olsun. Amma bu Azərbaycana müyəssər deyil. Çünki bunu nə aşağılar, nə də yuxarılar həyata keçirməyə qadir deyil. Yuxarılar üçün Avropa dəyərləri, qanun, ailəliyi, demokratiya, onların maddi maraqlarına ölümcül zərbə ola bilər. Onlar bunu istəmirlər, hakimiyyət itirə bilərlər. Xalq uyana bilər, qəflət yuxusundan. Onlar bunu istəmirlər. Və xalq da şirin ağılına dağılıb yatır, yaşayır ölü üçün. Və Avropaya heç kəs qulaq asmır. Avropada sözün həqiqi mənasında sözdən başqa deməyə bir imkanı da yoxdur. Və odur ki, o sənəd imzalansa belə heç bir təsiri yoxdur. Ermənistan imzalayıb. Nə olur, Ermənistanın vəziyyəti dəyişməyib. Nə Ermənistanın, Azərbaycanın coğrafi vəziyyəti dəyişməyəcək, şəxsi qurulsları dəyişməyəcək.
inkişaf vektorları dəyişmiş, istiqamətlər həmin istiqamət olacaq. Avtoritar, mağman, zəlil, geridə qalmış, yalnız kasıb bir səviyyədə yaşayan xalqlar və dövlətlər kimi qalacaq. Bu, əlbəttə ki, hakimiyyətin dəbdəbəli zəngin həyatına aid deyil. Zəlçin, çəkir edirəm, müsahibəsə vaxt, adınız, minnətdarlıq. Sağ olun.